Bismillahirrahmanirrahim. Salam aziz izleyiciler, salam aziz dostlar. Bugün programımızın, verilişimizin aziz konağı, stüdyomuzun aziz konağı, aksakalımız, siyasi izmalçı, tarihçi, dilşünas Zahireddin İbrahim'idir. Zahireddin Bey, Allah'ın salamı olsun size. Ve aleyküm assalam ve rahmetullahi ve barakatuhu. Uzun bir vaxt sizinle görüşmürdük. Elbette ki bu da bizim işimizle alakadardır. Ve hem de ki vaxt məhdudiyyeti sizin de həddin artıq çıx işiniz olduğundan. Nəhayət ki Allah Teala belə elədi ki bugün sizinle görüşmək bizə deyirlər məqamına çatdıq. Ve sizə bir neçə suallarımız var. O sualları bizə ünvanlayanlar var. Və istəyirik ki, bu suala siz birbaşa cavab verəsiniz. Əgər hazırsınızsa, inşallah sualları yavaş-yavaş sizə ünvanlayaq. Çox sağ olun. Demək, bildiyiniz kimi Azərbaycanla İsrail arasında diplomatik əlaqələr çoxdan qurulmuşdu. Amma Azərbaycanın İsraildə səfirliyi yox idi. Yəni, səfiri yox idi və bu yaxınlarda Azərbaycan İranla bu cür demək, diplomatik əlaqələrin çox tupik bir vəziyyətə, demək olar ki, çatdığı bir vəziyyətdə, yəni öz qonşusu olan İranla bu cür vəziyyətin kritik bir hala gətirdiyi bir halda Azərbaycan artıq İsrailə səfir göndərib, yəni səfir təyin edib. Elçi, əlbəttə ki, bu Azərbaycanın haqqıdır və ümumiyyətlə biz heç vaxt da İsraildə öz qonşu dövlətlərinlə düşmənçilik edir və uzaq şərqdə yaşayan qərar tutan bir dövlətlə diplomatik əlaqələr qurmaq və bunu inkişaf elətdirmək necə deyərlər qərarına gəlib. Bu cür məsələlər bizə hansı işarələri verir və gələcək Azərbaycanı bu cür məsələlər xoşbəxt və yaxud bədbəxt edə bilərmi? Buyurun. Sizin bu sualınızın son cümləsi ilə başlayaq. Deyirsiniz ki, bu bizə hansı işarəni verir və nə vəd edir? Bunun işarəsi odur ki, Azərbaycanın qabağında, Azərbaycan hökumətinin, həm də dövlətinin qabağında o şərt qoyublar ki, artıq moment istini deyirlər, Azərbaycan dövləti üçün, bu hakim tayfa üçün, həm də onun başçılıq etdiyi bu dövlət üçün bir məqam gəlib çatıb ki, bunlar öz sözlərin deməlidirlər. Bu vaxta qədər, bu 30 illik dövrdə İrana münasibətdə, elə Rusiyaya münasibətdə də bunlar həmişə ikiyüzlü siyasət aparıblar. Yüzdə bu diplomatik yolla həmişə biz qardaşıq, bizim eyni tariximiz var, bizim münasibətlərimiz filan, bəs məkan daima bu cür deyiblər. Amma altdan-altdan su yeritməklə, yəni saman altından su yeritməklə məşğul olublar daima. İndi bunların kuratorları, masonlar deyək, bunlar bu Azərbaycanın qabağında, yəni şərt qoyublar ki, su açıq mübarizə aparmaq lazımdır. Artıq bütün kartları açmaq lazımdır və İlham Əliyev də kartları açıb. İndi güya İranla münasibətlər pisləşdiyinə görə, güya İran Azərbaycanın sərhədində qoşun yığmaqla, güya İran gəlib Azərbaycana hücum eləmək istəyir, ona görə də Azərbaycan da özünə müttəfiq axtarır filan. Yəni bu bəhanə deməsi. Bu öz o 30 illik niyyətini gizlətmək cəhdidir. Çünki İlham Əliyev özü yaxşı bilir ki, İsrailin müsəlman dünyasında nüfuzu yoxdur. Bütün müsəlman dünyası İsrailə, yəni
onun o Fələstinə qarşı etdiyi ədalətsizliyə görə nifrət edir. Bu ilki o yayda futbol çempionatı oldu Qatar'da. Bəli. İsrailin öz orada jurnalistləri vardı. Hamısı deyir, deyir ki, bunlar necə? Bunlar hamısı bizə nifrət edirlər. Bizi burada sevən yoxdur. Bizdən heç danışmaq istəmirlər. Bu onu göstərir ki, xalq arası, ola bilsin dövlətlər arasında diplomatik münasibətlər, iqtisadi münasibətlər var. Amma bu müsəlman dövlətləri ki var, bu müsəlman əhalisi var, müsəlman dövlətlərinə. Onlar, yəni, İsrailin Fələstin xalqına qarşı o münasibəti, münasibətinə görə İsraili sevmirlər. Belə bir şəraitdə İlham Əliyev də həmişə manevr edirdi. Faktiki İsraillə həmişə əlaqələri olub, həmişə olub. İsrailin Bakıda nümayəndəliyi olub, səfarəti olub və Azərbaycan da İsraillə əlaqəsi olub, ancaq rəsmən orada öz səfirliyini yaratmırdı, indi yaratdı. Və buna da güya özünə bəraat qazandırmaq üçün belə deyir, güya İran tərəfini günahlandırır və s. Bunlar hamısı boş söhbətlərdir. Azərbaycan dövləti ki, 30 illik bu dövrdə o bərqərar olub, müstəqil olub. Bu dövrdə daima o səhnə arxası qüvvələrin sifarişini yerinə yetirməklə məşğul olub. Bu dövlət bu 30 ildə Azərbaycanda yaşayan bu 10 milyonluq xalqlara bunun mənafeyinə bircə addım atmır. Bütün siyasəti Azərbaycan xalqını məzlum hala salmaq, Azərbaycan xalqına zülm etmək və azərbaycanlıları dünya bu zakulis edirləri, masum qüvvələrini sərbazına çevirmək olur. Kimə qarşı? İrana qarşı, birinci növbədə. Həm də Rusiyaya qarşı. Rusiyaya qarşı həmin o qüvvələr ki var, onlar Ukrayna adlı bir nəhəng bir dövlət, güclü bir dövləti Rusiyaya qarşı yönəldə bildilər. Ukrayna xalqını düşmən kimi, yəni Rusiya xalqına qarşı çevirə bildilər, həm də Ukrayna dövləti. Ukrayna dövlətinin o imkanlarından, o rıçaqlarından istifadə elədilər, qardaş bir xalqı, eyni mədəniyyətə, eyni tarixə malik iki qardaş xalqı bir-birini o cür düşmən edir, bu dəqiqə bir-birini qırırlar. Və Azərbaycanın qabağında da bu plan durur. Azərbaycan da o cürə İrana qarşı çıxış eləməlidir. İrana qarşı vuruşmalıdır və Azərbaycan xalqı ki var bu 10 milyonluq xalq, bu həmin o masonların, o siyonist qüvvələrin sərbazına çevrilib, çeviriblər. Və Azərbaycan ordusu bu dəqiqə əmrə müntəzirdir. Özlə, bu əmrə müntəzirdir necə? Azərbaycanda müthiş bir diktator rejimini yaratdılar və o diktatoranın başında İlham Əliyevi otuzdurublar. Özlə, necə lazımdır onu müdafiə edir. Həmin o anglosakslar, elə o siyonistlər İlham Əliyevin arxasındadır. Demək olar ki, İlham Əliyev mason təşkilatının üzvüdür, mason lojasının üzvüdür. Onun atası Heydər Əliyev Çiriz Andropov. Heydər Əliyev Andropovun şagirdi olub, Andropovun yetirməsi olub. Və sonra Azərbaycanda ikinci dəfə hakimiyyətə gələndə 10 illik hakimiyyəti dövründə demək olar ki, görünür də, bu hiss olunur. Adətən bunu, yəni bu dokumental sübut eləmək olmur bunu. Amma o hərəkətlərdən bilinir ki, İlham Əliyev də həmin o lojanın üzvüdür. Ona görə onu hər yerində müdafiə edir. İlham Əliyev nə qədər bəşəri cinayətlər eləyib öz hakimiyyətinin bu təqribən bu 19 illik bir dövründə. İndi 20 il olar da. Nə qədər bəşəri cinayətdir. Ancaq ona qarşı Avropanın o deyək o ictimai təşkilatları var, nə bilim Avropa İttifaqı var, nə bilim nələr var. Rusiyaya qarşı, İrana qarşı nə qədər sanksiyalar, nə qədər nə bilim o cürbəcür tədbirlər görüblər. Amma İlham Əliyevə qarşı heç bir tədbir, heç bir sanksiya yoxdur, qətiyyən. Deməli, onu müdafiə edirlər, onun arxasındadırlar. Nə qədər bəşəri cinayətlər törədilib, ancaq heç birinə, heç bir reaksiya yoxdur Avropa tərəfindən. Düzdür, orada ayrı-ayrı fərdlər, bəzi deputatlar arada bir söhbət edirlər. Bir dənə hüquq müdafiə təşkilatı, bir dənə söhbət, bir dənə söz deyir. Amma qərar yoxdur bunun haqqında, Azərbaycan haqqında. Bu da onu göstərir ki, İlham Əliyev tam arxayındır. Ona kart blanş veriblər ki, sən bunu axıra çatdırmalısın. İndi bu dəqiqə həll edici bir məqam gəlib çadır. İlham Əliyev onların sifarişini yerinə yetirməlidir. Burada bir dənə də söz deyim, uzun danışmaq istəmirəm.
Əgər həmin İlham Əliyevin o kuratorları ki var, ona, onun arxasında durublar və ona istiqamat verirlər. Onlar heç olmasa bir neçə faiz əmin olsaydılar ki, İrana qarşı cəbhə açsalar İranı məğlub eləyə bilərlər. İndi Azərbaycan çoxdan İrana qarşı front açmışdı. Çoxdan vuruşur. Necə ki, bəli, necə ki Ukrayna Rusiya ilə vuruşur, Azərbaycan da çoxdan vuruşmuşdu. Amma İran tərəfi yaxşı ki, yəni səbirli mövqe nümayiş etdirir və hələlik bu qardaş qırğınına imkan vermir. Və inşallah ümid elə ki, bu qardaş qırğını olmayacaq və hər şey sülhlə olunacaq. Elbette ki biz de buna ümidvarız ve Allah'dan duasıyım. Ben bir meseleni de sizin nezerinize çatdırmak istedim. Yani o masum planları ki var, İran'dan Azerbaycan arasında bu düşmənçiliğin bu hədde çatdırılmasında o planlarının bilim bir iddiası da belki de siz bilmirsiniz, belki de bütün insanlar bilmir, ben bunu bilirim. Demek Azerbaycan'da bile bir bank var, Royal Bank. Ve o bankda İran biznesmenlerinin küllü miqdarda pulu dondurulub. Ve ben çok maraqlıdır ki, mesela İran qonşu dövlətlə qonşu dövlət arasında ticaret əlaqələri olmalıdır. Hansı ki bir mədəniyyətə aid millet bunlar. Bax, mələk özünə Türk deyirlər. İnsan birinci qonşusuyla dost olmalıdır. Və bu cür Azərbaycanın İrana qarşı bu cür hətta iqtisadi bu cür sanksiyası, hələ bunu heç kim bilmir, amma mən bundan xəbərim var. Bu da ondan xəbər verir ki, sözün əsl mənasında ona yol göstərən, ona sifariş verən qüvvələr əlbəttə ki, Azərbaycanın xoşbəxtliyini yox, bədbəxtliyini istəyirlər. Necə ki, tarixdə biz görürük ki, İsrail adlı bir dövlət, hətta Afrika dövlətlərinə və başqa-başqa dövlətlərinə güya müttəfiq olub, onlara güya kömək eləmək istəyir. Və axırda necə onları 11 metrəyə qoyub, necə deyirlər, heç onların adını da çəkməyib və onların aqibəti də bizə bəllidir. Və istərdim ki, bir sual da size verin. Bağışlayın ki, ben bu dediğim sual olmadı. Bir söhbətimde biraz uzunçuluğa yol verin. Bildiğiniz kimi bu sualdır artık. Böyle bir artık məlumat var ki, Azerbaycan'da, yani Bakı'da bir toplantı keçirdəcəklər. Yəni Azərbaycan dövlətinin İlham Əliyevin təşkiliyindən, Azərbaycan dövlətinin təşkiliyindən. Bilirsən, maraqlı sual odur ki, Azərbaycan dövlətində nəyə görə bütün dünya, İsrailin dünyada fəaliyyət göstərdiyi səfirlər bütün dünyada gəlib Azərbaycanda toplantı keçirməlidir. Bu məsələnin, bu işin arxasında nələr durur, bu nəyə qulluq edir, bu hansı mesajdır və bu regionumuzda hansı fəlakətlərin olmasından xəbərdarlıq edir bizi. Bax, bunu Azərbaycan xalqı bilmir çoxsu, insanlar bilmir. İstərdim ki, bu barədə də öz fikrinizi bildirəsiniz, buyurun. Bu İsrail, dünyada İsrail səfirlərinin Bakıda yığışmasının birinci, yəni işarəsi belə deyək də, onlar nəyə işarə eləmək istəyirlər, nəyi göstərmək. Birinci ondan ibarət ki, onlar göstərmək istəyir. Birinci növbədə İrana, həm də elə Rusiyanın özünə də, çünki Azərbaycanın Rusiya üçün də çox böyük strateji əhəmiyyəti var. Göstərmək istəyir ki, Azərbaycan onların əlindədir. Talışdində bir mıjlan deyirlər. Bəli. Hem Azerbaycan dilinde ona yığın. Təşkilat, bəli, təşkilat. Evet. Yani
onlar bu iki dövlətə göstərmək istəyirlər ki, bu Azərbaycan məmləkəti ki var, bu Azərbaycan dövləti ki. Ehtiyat. Hamısı onların əlindədir. Hara istəsələr o cürə də hərəkət etdirə bilərlər. Baba, bu Azərbaycan adlı bu məmləkət var. Bu, belə deyək, bu maşın, hərb maşını onların əlindədir. Bundan onlar sübut edirlər. Həm Rusiyaya, həm İrana öz güclərini göstərirlər. Bu işarəni verirlər. Çünki bu dövlət ki var, Azərbaycan Respublikası adında bu dövlətin sahibi var. Bunu Azərbaycan xalqı yaratmıyor. Hələ 18-ci ildə ki, o, yəni belə bir orada təlatümlü bir vəziyyət var idi və bu Zaqafqaziya deyilən bu məkanda yəni Rusiya artıq öz məğlubiyyətini boynuna aldı, Bolşeviklər hakimiyyətə gəldi, 18-ci ilin martında Rusiya Brest sülhünü imzaladı və yəni öz imperiya siyasətini əl çəkdi, belə deyə, yəni öz məğlubiyyətini boynuna aldı. Ondan sonra tez bir zamanda həmin o qalib tərəf, belə deyək də, onlar başladılar bu ərazidə öz strukturlarını yaratmağa, Ermənistan dövləti elan edir, Ermənistan Respublikası, Gürcüstan Respublikası mayın 28-də Tiflisdə orada Azərbaycanlı ziyalılar da, birləşdirə 5-6 nəfər yığışdılar və Şərqi Zaqafqaziya Müsəlman Respublikasını elan ediblər birinci. O adda elan elədilər. Ondan sonra onların kuratorları dedilər, siz nə danışırsınız? Elə deyil. Bu Respublika adını Azərbaycan adlandırır. Onlar deyilər ki, Azərbaycan axı o tərəfdir. İranın ərazisi nədir? Bu tərəfi Azərbaycan demirlər ha. Əsl həqiqətdə bu tərəfdə olub Şirvan, Aran və s. Şirvan Şahlar dövləti olub. Hələ mən Albaniya dövləti demirəm, çox uzağa getməyək. Şirvan Şahlar dövləti olub, Səfəvilər onları birləşdirib. Buranın tarixi var da, tarix olur. Bakı Şirvanşahlar dövlətinin paytaxtı olur, Şamaxı paytaxtı olur, Gəncə paytaxtı olur. Yəni belə bir tarix var burada da. Azərbaycan bu tərəfə aid olmuyor, o tərəfdə olur. Amma yəni o xəzəyin deyirlər də, o kuratorlar. Onların yəni proyektin sahibləri Monada Türklər idi, Monada Türklər. Monada Türklər onda təzə Türkiyədə olan onlar dedilər ki, onun adını Azərbaycan qoyun ki, gələcəkdə iddia edə bilərsiniz İrana. Plan o idi də, məqsəd o idi. Özəm, Mulada Türklərin də arxasında elə Anglo-Sakslar idi. Onları da idarə edən var idi. Bilirsən, niyə? Çünki elə ki, bu vəziyyət alındı, bu Respublika elan olundu və s. Ondan sonra, 6 aydan sonra noyabr ayında Almaniyada da inqilab baş verdi. Baş vermədi, özləri təşkil edədilər. Almaniyada Kayseri devirdilər. Çünki orada da Anglo-Sakslarin gücü çox idi. Devirdilər, Almaniya öz məğlubiyyətini boynuna aldı. Ondan sonra İngiliz qoşunları gəldilər Bakıya. General Thompson, bir də keçisi də vardı, keçisini də gətirdi. Keçi ilə gəldi. Cəmi orada 1000-2000 əskərlə gəldi. Türkiyəyə ultimatum verdi, rədd ol buradan çıxdı. Və türklər rəsmən çəkildilər, ancaq öz infrastrukturlarını saxlamışdılar. Və həmin o general Thompson başladı Azərbaycan o müsavat hökumətini idarə eləməyə. Dedi, o pərçəmi də dəyişin. Bayrağı da dəyişdirdi, bəli. Və öz bayrağını vuran, dedi, bu bayrağı asın orada, orada asdılar. Yəni, bu nəyi göstərir? Onu göstərir ki, hələ Mulada türklər ki var ki, gənc türklər. Elə o Osman, yəni qoşun, türk Müsəlman qoşunu ki var idi. Onlar da, onlar pan-türkizmi yerinə yetirmək istəyirlər. Çox yaxşı məqam idi. Rusiyada mərkəzi dövlət yoxdur. Orta Asiya tamam başlı-başlı hakimiyyətsizlikdir. Bunlar Dağıstana da girdilər də. Dağıstanı da tutmuşdular demək olar ki. Və Kaspi dənizini də üzüb keçmişdilər o tərəfə, Türkmenistan tərəfinə. Və gedib oraları tutmaq istəyirlər. Ondan sonra bu proyektin sahibləri gəldilər Thompson'u. Thompson'u gətirdilər, dedilər ki, deyilə çəkilsinlər geri. Türklər heç bir müqavimət göstərmədən çəkilib getdilər. Və yaxşı pan-türkizm deyir ki, o Turan imperiyasını yaradır düzaxı. Və niyə yaradır? Ən yaxşı, ən əlverişli bir şərait yaranmışdı Turan imperiyasını yaratmaq. Niyə yaradır?
taksiyle gelmişti de Bakı'ya da. Ataydı onu denize de. Öyle de bilirdiniz. Gücü de vardı. O müvaffak, o yani planı yerine getirmek için o gelip Dağıstan'a girmiştiler. Sonra Xəzər Dənizi'ne de üzüp geçmeyene o tarafta hiç koşun yok idi. Onların bomboş yani yerler idi. Onların hamısını tutup Turan İmperiyasını yaratmak olardı. En yakışı şey, elverişli şey. Acı yaratabilmedi. Çünkü bu Turan İmperiyası o proyektinin arkasında hemen Anglo-Saksonlar Xəzəyin olardı. Yani sahipkarlar onlar, sahibi olardı. Yani. İndi de yeri gelmişken bak söz düşüp onu dediğim. İndi de vəziyyat o cürdü ya. İndi de vəziyyat o cürdü. Onlar İran'daki bu çaxnaşmanı saldılar. Hamı deyirdi ki, yok, tardı. İranı batıracak, gidip orada bütün Azerbaycan, büyük Azerbaycan kuracak filan basmaca. O momentte Kürdistan proyekti işe düştü. Yani Azerbaycan indi eğer Allah göstermesin İran'ı məğlub edə bilsəydilər, İran'da belə bir məsələn, vətəndaş müharibəsi yarada bilsəydilər, bu tərəfdəki o həmin o adamlar çıxırdılar televizorda göz yaşı axıdırdılar, ağlayırdılar. Və yalvarırdılar İlham Əliyevə ki, hücum eləsin, o girsin İran'a və İran'ı tutsun. Amma əgər o alınsaydı, Kürdistan dövləti də bu iki dövlət, Türkiyə ilə Azərbaycan arasında Kürdistan dövlətini yaradırdılar. Ki, yani Turan İmperiyası olmasın. Ve olmayacak da. Bu bir hülyadır. Bu camadın başını katmağı ve hem de ki bu Azerbaycan'da ve diğer yerlerde de milli zeminde ziddiyet yaratmak için hem de ahalinin başını yumak için. Evet. Özlerine tabi eləməkden ötürü çok güzel, hayali bir romantik bir plandır. Camadın başını katıp öz məqsədlerine tabi eləmək için. Aydın məsələdir. Zahir edin mənim, sizə bir məqamı da hatırladım ki, dünyada pandemiyadan sonra iki dənə dövlətin sərhədləri bağlıdır. Baxın görün. Bir Azərbaycandır, bir də Fələstin. Bu iki dövlət də ikisi də siyonistlərin təsiri altındadır. Onların demək birbaşa sifarişli altındadır. Baxmayaraq ki, Fələstin orada müqavimət göstərir, amma siyonistlərin yəni Fələstinə böyük dövlətdir, qədim dövlətdir və onunla dövlətçilik təcrübəsində dünyada ikinci elə bir dövlət yoxdur ki, onunla müqayisə olunsun. Buradakı kör-kör gör-gördür necə deyirlər. Və ikinci dövlət də Rusiyadır ki, bu Rusiya 24 saat bunun ərazisində təyyarə uçur, bunun sərhədlərini, hududlarını hələ başa vurmur. Yəni, bu boyda böyük bir ölkədir. Bu İki ölkə, ikisi də başa düşür ki, biz bir-birimizdən ayrı düşsək, indiyəcən Anglo-Sakslar həmişə bizim aramızda düşmənçilik toxumu səpib və bizim içərimizdə də olan səbatsız və səriştəsiz naşı siyasətçilərin naşılığı uzbatından bu iki böyük imperiyanın, bu iki böyük dövlətin arasında düşmənçilik uzun müddət hökm sürüb. Bu olub da bilirsiniz. Biz bunu görmüşük. Amma indiki dövrdə isə siyasət tam dəyişilir. Dünyanın düzəni biz deyəndə ki, dəyişilir. Çoxları bunu bilmir. Mən bildiğiniz gibi ben İran'ın paytaxtı Tehran siz bir siyasi icmalçı kimi bir
artık bu işte necə deyirlər tonlarla necə deyirlər düz yediğin bir adam kimi bu məsələyə necə yanaşırsınız və əlbəttə ki mənim də öz fikirlərim var, hər halda bəzi şeyləri məndən soruşa bilərsiniz. Sadəcə də siz bir aksaqqal kimi öz xalqını hansı bu məsələdə hansı mesajın verməsini istərdiniz ki deyəsiniz, onlar üçün izah eləyəsiniz, buyurun. Allah rəhmət eləsin bizim prezidentimiz, Talış Muğan, Muğan Respublikasının ilk prezidenti Əlikrəm qardaşımıza. O Azərbaycanı çox sevirdi. O Talışı Azərbaycansız təsəvvür edə bilmirdi. O deyirdi ki, Azərbaycanı biz gərək bir demokratik, çiçəklənən bir diyara çevirək və orada əlbəttə Talışın da vurğuları olacaq. Amma Azərbaycanı bu vəziyyətdə, bax, bu kimin çəngindədir bu Azərbaycan? Ki bu masonların, bu siyonistlərin ki çəngindədir. Onu sən necə, hansı yolla çiçəklənən, xoşbəxt bir diyara çevirə bilərsən? Onların əlinə? Yox. Mümkün deyil. 30 ildə onların əlindədir. Və get-gedə onların huzuru Azərbaycanda artır. Deməli, onların huzurunu Azərbaycandan çıxartmaq lazımdır. Onda Azərbaycanda, yəni, yenə deyirəm də, Əlikrəm qardaşımızın arzu etdiyi, tək də Əlikrəmin yox, başqa Azərbaycan sevər talışlarımız da var, türklərimiz də var, başqa millətlər də var. Onlar da inanırlar ki, Azərbaycanı bu vəziyyətdə, yəni orada dəyişmədən, heç bir dəyişiklik aparmadan onu, yəni, sivil bir yolla, təkamül yolu ilə, təkamül yolu ilə onu sivil bir dövlətə, xoşbəxt bir dövlətə, əhalinin firavanlığına qayğı göstərən bir dövlətə çevirmək olar. Olmaz. Əvvəlcə onların huzurunu ləğv etmək lazım. Bunun üçün də mübarizə aparmaq lazım. Bunun üçün də gərək bizim müttəfiqlərimiz olar. Mən bu barədə rəhmətli qardaşımızla çox danışmışam. Bu razı olmurdu. Deməli ki, biz gərək bu mübarizədə, yəni bu qüvvələr ki var, mason qüvvələr var. Hansı dövlətlərin əleyhinədir? Rusiyanın və İranın birinci növbədə. Bu iki dövləti məhv etmək istəyirlər olar. Həm də bu işdə talışlar da məhv olur da. Və başqa xalqlar da məhv edirlər də. Bizə heç nə vermirlər ki. Talışın adına heç bir dənə, məsəl üçün, adi bir balaca bir televiziya açmaq, bir saat orada verir. Qoymurlar. Çünki talış ləğv olunmalıdır. Özləri açıq deyirlər. Başqa o cürbəzir orada alimçələr var. Onları çıxardırlar, deyirlər ki, talış ləğv olunur. Nə, hamımız türkü, talış da türkü. Məsələn, belə söhbətlər eləyirlər. Yəni, buna imkan vermirlər ki, Azərbaycanda yaxşı sivil bir cəmiyyət yaransın. O heç, onları sərf eləmir axı. Ona görə, Azərbaycanda bu 10 milyonlu xalq onların sərbazı olmalıdır. Tamam manqurt olmalıdır. Özdə manqurtlaşmış adamda əqidə olmur. Manqurtlaşmış adamın mənəviyyatı zəif olur. Olmur mənəviyyatı. Manqurta, yəni manqurtlaşmış adama, beyni yürümüş adama əmr etsən ki, ged qardaşımın başını kəs gətir, ged bilet kəsəcək. Anasını öldürüb manqurt. Mən anasını demirəm. Yəni, Azərbaycanın xalqını bu cür yetişdiriblər. Bu 30 ildə yeni bir nəsil yetişib o cürdür. O cürdür. Buna görə bizim rəhmətli qardaşımız xəyalən, romantikcəsinə inanırdı. Getdi o həmin o adını çəkmək istəmirəm. Londonda oturan o Şeyx Nəsrullahın yanı, yəni başladı onunla Azərbaycan üçün bir əlac tapmaq istəyirdi. Əlbəttə bu yəni həyata keçiriləsi mümkün olmayan bir arzu idi. Siz o Şeyx Nəsrullah Qurban Məmmədovu nəzərdə tutursunuz. Mən açıq deyim. Qurban Məmmədov elə özü üçün bir günahlasın. O kimdir talışdın günahlasın? O ancaq çıxıb burada söhüş söyə bilər. Axı, indiki gündə bir insan kimi özü üçün heç nə elə bilmir. Mənim üçün nə elə bilər? Bugünkü gündə mən talış. İki dənə böyük imperiyanın yanındayım. Hə, indi bir dənə söz deyim. Bək, qoy sözümü qutarım. Buyurun. Yəni, hə. Yəni, Əliyəkdən bu cür adam idi, yəni Azərbaycanı sevirdi. Həm də öz xalqında, əlbəttə Talışı da sevirdi və Talışı Azərbaycandan ayıra bilmirdi, ayırmaq istəmirdi. Biz, yəni, biz Talışı bu cür Azərbaycandan, yəni bu
günə düşmüş Azərbaycandan ayırmaqla, talışı təmiz saxlamaqla, bu çirkaba bulaşmamaqla ondan da çok iş görür. Evet. Yani Talış için ne kadar iş görürse ondan da çok iş görür. Ama türmede oturdu, otuzdurdu ama onu məğlub edə bilmədi. Onu sındırabilmedi. O başka söhbətdir. Mən yayınmaq istəmirəm. Yani bu arada taatlarla danışmaq olar. Qısa danışıram. Çox sizin vaxtınızı almaq istəmirəm. Bu oğru tayfa onun kardeşlerine, onun vatanında, Lənkəranda, onun üzül məclisini keçirmeye nanki imkan vermek yok. O çadır kurmuşlar, o çadırı söküb dağıtdılar, adamları qovdular, üzül məclisine gelen adamları qovdular, əkşi. Təsəvvür edin. Bu ümumiyyətlə insanlığa sığmayan, müsəlmançılığa sığmayan bir əməldir. Necə ola bilər bu? Bu əmri veren adamın yani insaniyetten haberi yoktu. Vahşidir bu. Yani bu adamlar ki var, bu siyonistlerin təsiri altına düşüblər, masonların təsiri altına düşüblər. Onlar ne deyirlər, onlar da onu icra edirlər. Bu cür Azərbaycanda müsəlman dininə, nəinki Şiyəyə, nəinki Şiyəyə, bütün müsəlman dininə divan tuturlar, hamısını vahabi, vahabizmə çevirirlər, vahabi kimi yetişirlər. Bəli, salafizm. Ona ira, bax indi. Ama İranda görün Əliyəkilərin xatirəsini necə əziz tutdular. Bunun çok büyük, ben demirəm insanlık için, müsəlmançılıq için əhəmiyyəti var. Bunun tarixi əhəmiyyəti var. Bu tədbir var, bu tarixə düşəcək. Ki Azərbaycanda, Azərbaycan xalqının oğlu Əliyəkiləmə necə divan tutdular, yəni onun ruhuna necə divan tutdular, ama İranda görün onun ruhunu necə əziz saxlayırlar. Halbuki ki, mən bunu gördüm. Ve benim çıxışlarım da hamınıza məlumdur. Mən orada İranın paytaxtı Tehran'da Talış dilinde danışdım. Talış dilinde çıxışlarım. Ve müsahibini de Talış dilinde verdim. Ve bunun özünün de büyük bir siyasi əhmiyyəti var. Bildiğiniz kimi bizim xalqımız mən bir şey gördüm İranda. Həm Rusiyada, həm İranda son zamanlar bu tendensiya artık öz təbii halına gəlib çatıb. Çox da həm İran tərəfindən, həm Rusiya tərəfindən körüklənir, yəni inkişaf edilir. Və məsələn, bu da bizim səfirlə, mənim bir neçə dəfə görüşüm İran səfirlə. İran səfiri Rusiyada bildiyiniz kimi hesab edir ki, İran prezidentinin nümayəndəsidir, onun sözçüsüdür. Ve bu da onu gösterir ki, biz Talışlar hem İran'ın hem Rusya'nın iki tane büyük imperiyanın, iki tane devletin, nəhəng devletin arasında körpüyük. Bak bu özü özlüğünde Talış için elə bir əhmiyyət kəsb edir ki, məhz bugünkü gündə yenə də Azərbaycanın xüsusi orqanları özünün savadsız mikroblarını işe salıblar bize karşı ve bunun karşısında heç bir Talış için elə bir mesele ortaya koymurlar ki, hakikaten Talışın burada Azerbaycan'da onun vətənidir. Her bir məsələdə istər mədəni, istər milli, istər necə deyirlər ənənəsi, istər adəti, istər onun tarixi, istər onun dili, ümumiyyətlə var. Ama İran'da Talış
öz problemini diline getirmir. Ona göre öz dövlətindədir. Problemleri orada kaldırıldı. Mene bu cür dediler ki, bu problemleri Talış halkı öz devleti karşısında kaldırmıyor. İran Talış devlet, Talış'ın devletidir. İran sivilizasyonunu yaradanlar Talışlardır. Biz İranlılar bunu biliriz. Ve ben hatta orada bir söz dedim. Dedim orada ben Şeyh Zahid Gilani'den söhbet açtım. Dedim Şeyh Zahid Gilani Safavilerin ana babasıdır. Dedi o Şeyh Zahid Gilani. Çok dehşetli olan fark buydu. Ve orada o mecliste çoklu çıkış edenler vardı. O Mecid Kerim'i çıkış edildi. Sonra Profesör Panah'ı çıkış edildi. Onlar Talış'ın mövgeyini orada ucuz sergileyirdiler. Adam dedi ki ya bunlar Talış'tı. Bakmayalım ki onlar Fars'tılar. Ben ona göre mez o mecliste bir neçe defa ağladım. Yani gözyaşı, ben ister istemez o fereh gözyaşıydı. Yani kahır boğurdu beni. Ve ben sizden indi bir aksakal kimi soruşmak istedim. Bu iki devletin İran'la Rusya arasında bizim körpü rolumuzun oynadığı bir vaxta biz Talışlar bir yumruk kimi, bilirəm bizim aramızda bəzi adamları salacaklar, bəzi mikropları salacaklar. Bizim, yine deyirəm burada öz xalqıma, bizim hədəfimiz, bizim məqsədimiz, bizim düşmənimiz o bizə qarşı əxlaqsızcasına cürbəcür sözlər deyən Talışlar deyil. Ona görə ki, nə biz onların düşməni, nə onlar bizim düşmənimizdir. Bizim məqsədimiz tam başqadır. Və düşmən tərəf ki, bizə düşmənçilik elan edib, hansı ki biz onlara düşmənçilik elan eləməmişik. Bizim özümüzün içindən bizə qarşı düşmən hazırlayır və istəyir ki, biz bir-birimizlə əlaqəli olan, bir-birimizlə mübarizə aparaq, amma biz belə oyunlara getməliyik. Və onlar da bilsinlər ki, artıq vəziyyət tam başqa cürədir. Və tanışların bugünkü gündə yaşam haqqı uğrunda nəinki mübarizə və qərar veriblər. İran kimi qədim bir təcrübəli dövlət, hegemon dövlət və Rusiya kimi hegemon bir dövlət. Bu işə qərar veriblər. Onlar bunu bilməlidirlər. Onlar artıq uduzublar o canavlar. Hədər yerə özlərini yormasınlar. Bax, mən istərdim ki, bu nöqtəyi nəzərdən də, yəni bu necə də tərəfdən də öz nəsiyyətini, öz xalqımıza, öz məsləhətini, ələ xüsusə cavanlarımıza verəsiniz və öz fikrini tamamlayasınız. Buyurun. Bilirsiniz, bizim mübarizəmiz mənəviyyət məsələsidir. Bizim İrana mənsubluğumuz, İran xalqıyıq da biz. Bizim Şiyə mənsubluğumuz, Şiyəyik də biz. Bu mənəviyyət məsələsidir. İran bizə kömək eləsin, eləməsin. Laf Allah göstərməsin, İranda Talış dili qadağan olsun. Necə ki Azərbaycanda qadağan eliblər, İranda da qadağan olsun. Məsəl üçün deyirəm, biz heç cürə biz İranın əleyhinə çıxa bilmək. Yəni bu mənəviyyət məsələsidir. Biz Şiyəliyin əleyhinə çıxa bilmək, biz özümüz Şiyəyik. Əgər biz Şiyəliyin əleyhinə çıxırsa, ya hər hansı bir Talış Şiyəliyin əleyhinə çıxırsa, yəni Şiyə mənsəbi, onda öz atasına, anasına, valideynlərinə, yeddi arxasına, əcdadlarına əleyh çıxır. Yəni öz mənəviyyatına əleyh çıxır. Yəni onun mənəviyyatı yoxdur. Eləcə, İran mənsubluğumuz. Allah Teala bizi İranı yaradıb da. Yəni bizim mənşəyimiz İranlıdır da. İndi biz deyək ki, İran bizə kömək eləmir, fırlanıb gedib İlhamın yanında durar. İlham, yəni siyonistlərin yanında durar. Bu mümkün olmayan şeydir. Yəni elə adamlar var. Yəni hər bir xalqın içərisində hər cür insanlar var.
Bu aydın məsələdir. Özellikle Azərbaycandakı müthiş bir siyaset yeriden bu mənhus adamlar ki var, bunlar talışın arasında her cür adam tapa bilərlər. La biz deseler minlərlə adam tapacaklar bizim əleyhimizə və ya İranın əleyhinə və s. öz çirkin məqsədlərinə çatmaqdan ötəri. Amma talış xalqının ümumi qabağda gedənləri var. Saf əqidəli insanlar heç vaxt İranı arxa çevirə bilməzlər. Çünki öz əcdadlarına, öz ata-analarına, öz ulu babalarına necə arxa çevirmək olar? Bu ədalətsizlik olar. Özellikle bu manqurt deyirlər ama. Bu Azərbaycan hökuməti 30 ildə o cür adam yetişdirmək istəyir. Və çoxlu o cür adamlar da yetişdirib. Amma çox yaxşı ki, Talışın qabaqda gedən o saf əqidəli insanları buna getmədilər. Öz mənəviyyatlarını bu 30 illik despotik bir rejimin təsiri altında qoruyub saxlaya bildilər. Əsasən bizim dindarlarımız. Mən özüm onlardan tanıyıram. Onlarla yəni, əlaqələrim də olub. Çox saf əqidəli insanlardır. Sonra bir nəfərin adını xüsusi çəkmək istəyirəm. Hacı Sərdar Hacı Həsənlidir deyəsən. Bəli. O indi də türmədədir. O 3 il oturdu türmədə. Bəli. Zindanda oturdu. Ona dedilər, o əqidəsindən dönmədi. 3 il oturdu. Bəli. Heç nədən onu çıxandan sonra ona dedilər ki, mən belə eşitmişəm. Əgər səhv eləyirəmsə mənim səhvim deyil. Mənə belə danışıb. Ona dedilər ki, sən ilhamı təriflə ki, nə? Yəni keç bizim tərəfə. O təriflemedi. İrana qarşı çıxış elə. Belə bir şey olub da. Onun qabağında şərt qoydular. O boyun almadı. Yəni öz əqidəsindən dönmədi. İndi də oturur. Özə məhkəmə zat da olmuyor. Bəli. Başlayıb deyəsən bir ildən çoxdur oturur. Yəni bu cür adamlarımız var bizim. Çoxdur bizim adamlar. Öz əqidəsindən dönmürlər. Ölməyə razı olar. Həyatını verər amma əqidəsini verməz. Çox yaxşı ki elə oğullarımız elə o cür yani həm çok yaxşı ki Şeyh Sərdar kimi kişilərimiz var. Var, əlbəttə çoxdur. Ona görə məhz buna bu yani səbəbdən bizim talış ideyamız yaşayır. Bizim talış ideyamızda İran dövlətçiliyinin, İran mədəniyyətinin sütunlarından biridir. Biz o sütunu saxlayırıq və heç vaxt imkan vermərik. Bizim əcdadlarımız kimi, ulu babalarımızın deməli ənənələrinə sadiq qalaraq, onların vəsiyyətlərinə sadiq qalaraq biz heç vaxt imkan vermərik ki, o sütun zəifləsin, o sütunu dağıtsınlar, imkan vermərik. Axırda bir dənə söz deyim, bizim nəslimiz, mənim ana tərəfim Seyiddir, İmam Musa Kazımın nəslindən ana tərəfim, yəni həftədə bir dəfə mənə deyirlər Seyiddir icadır. O da ana tərəfim Seyiddir. Mən İmam Musa Kazım tərəfindən mənim ata babam bizim nəslimizə özündən sonraki adamlar vəsiyyət edib ki, Seyidlərə hörmət edin. Seyidlər, biz Seyidlərin nökəri, yəni İmam Hüseyn Əliyev. Yəni bizim tayfa deyək də, bizim tayfa İmam Hüseyn Əliyəssalamın məktəbinin ardıcıllarıdır. Ona görə biz heç vaxt yəni öz axır nəfəsimizə kimi biz İmam Hüseyn Əleyhissalamın aşiqləri olub qalacaq və onun ideyaları uğrunda, onun ideyalarının həyata keçirməsi uğrunda daima mübarizə aparacaq. Mən İranda olanda bir məsələni də istəyirəm sizin nəzərinizə çatdırım ki, orada gördüm. O məsələ də o idi ki, İran dövləti ümumiyyətlə bütün strukturları adi insanlardan tutmuş dövlət strukturlarına can Ukrayna məsələsində Rusiyanın yanında olduğunu vurğulayırlar və Rusiyanın uduzmasını qeyri-mümkün sayırlar. Biz də bunu bilirik ki, ona görə Rusiyanın başqa yolu yoxdur. Rusiya əgər Allah eləməsin qərblə, yəni qərblə vuruşur da orada. İndi Solidarda görürsən nə qədər insanlar demək, əsir düşüb, onların içində nə qədər xaricin muzlular var, döyüşçülər var. Və bu da onu göstərdi ki, İran, Ukrayna məsələsində İranın yanında, İran deyil, Rusiyanın yanındadır. Və bizim əlbəttə ki, Ukrayna xalqına qarşı düşmənçiliyimiz yoxdur və
Bəziləri bunu ya Rusiyanın Ukraynanı işğal eləməsi kimi qələmə verir. Əslində bu belə deyil. Biz bu barədə çox danışmışıq. Rusiya Ukrayna xalqını azad edir. Yəni öz xalqını azad edir. Ukrayna Rusiyanın torpağıdır. Ukraynanı Ukrayna eləyən Rusiya olub. Ukrayna adı tarixdə dövlət olmayıb. Odessa'dır, Kırım'dır, bütün bunlar hamısı bilirsiniz. Yekaterinin vaxtında hamısı azad edilib. Rusiya imperiyasına qatılıb. Bütün bunları da siz bilirsiniz. Və bu Rusiyanın bu xüsusi hərbi əməliyyat məsələsində bu cür mövqe, yəni sərgiləməsi, dünyaya qarşı demarşa getməsi özü özlüyündə böyük bir mesajdır və Allah'ın dininə və əsl insanı keyfiyyətlərə xəlal gətirən qərb mədəniyyətinə qarşı vuruşdur. Bu o demək deyil ki, Rus gedir, Rusu öldürür Ukraynada. Bəziləri belə başa düşür. Əlbəttə ki, ilk baxışdan göz bu belə görünür. Amma fakt budur ki, istərdim ki, bu axırıncı sualdır artıq. Bugünkü söhbətimizin əlayağını yığışdıraq. Bilirsiniz, biz talışlar, Rusiyada yaşayan talışlar və qeyri yerdə yaşayan talışlar hərəsinin öz mövqeyi var. Amma biz bilməliyik, bugünkü gündə Rusiya, Ukraynada qalib gəlməmək hüququ yoxdur. Yəni, Rusiya orada ancaq bu qərb qüvvələrini məğlub edəndən sonra həm tanış xalq üçün, həm region üçün ümumiyyətlə lazım olan qalibiyyəti əldə edir. Və ona yönməz biz talışlar harada olmalıyıq və necə mövqe sərgiləməliyik? Buyurun, söz sizdə. Talışlar həmişə haqqın tərəfində olurlar. Elə tarix boyu. Və biz də haqqın tərəfində olmalıyıq. Haqq hansı tərəfdədir? Əlbəttə, bir dənə rusca, bir dənə yaxşı məsəl var. Deyir ki, u kajdova svayi pravda yest. Hər kəsin öz həqiqəti var, bəli. U kajda yest svayi pravda. Ona görə, hər kəs öz aləmində özün haqlı sayır. Gəl, baxa görə, haqq həqiqətən hansı tərəfdədir? Bu faşistlər ki, keçən əsrin 30-cu illərində hakimiyyətə gətirildi. Elə anglosakslar gətirdilər onları hakimiyyətə və onları yönətdilər. İstiriyə qarşı. Nə qədər bəşəri cinayət törətdilər. Axırda Allah Taalanın izni ilə onlar məğlub oldular. Ondan sonra onların məhkəməsi keçirildi və dünyada haqq, ədalət bərqərar oldu. Amma sonradan onlar yenə istiriyi dağıtdılar. İstiriyi dağıdandan sonra yenə onlar təşəbbüsü ələ aldılar və dünya ağalığı iddiasına düşdülər. O iddianı yerinə yetirmək istəyir. Mən qısa danışıram. Burada bir dənə məqamı qeyd eləmək lazımdır mütləq. Avropa mədəniyyəti ki var, bu son deyək, məsəl üçün təqribən bir 300 ildə deyək, onlar həqiqətən dünyanın aparıcı mədəniyyətidir. Həqiqətən də Avropalılar çox böyük tərəqqiyə nail olublar, böyük mədəniyyət yaradıblar. Bunu danmaq olmaz. Amma sonraki dövr, Esiri dağılandan sonra rus dilində bir dənə yaxşı söz var, vrajdeniya. Düşmənçilik ya. Yox, vrajda deyil, vrajda deyil, vradilas. Ha, ha, ha. Evropeyskaya kultura vradilas. Yəni, eybəcər bir hala dönməyə başladı. O cür gözəl bir mədəniyyət yavaş-yavaş tədricən başladı. Yəni, o faşizmdən başqa həm də o LGBT var, o üzdən İraq. Dövlətlər səviyyəsində. Əsasən, Amerika və Böyük Britaniya dövlətləri səviyyəsində başladı, yəni dünyaya sırdılır, sırıyırlar dünyaya. Artıq bu mədəniyyət deyil, bu. Bu antibəşəri istərdir, bu. Bu şeytanizmdir. Şeytanizm, şeytanpərəstidir. Bu şeytanpərəsti Azərbaycanda da var. Bir dənə fakt sizə deyim. Mənə bir fakt dedilər, mən inanmadım, onu mən dilə gətirmədim. Mən öz blogumda mənə dedilər bunu deyinə, mən demədim, amma deyəcəyəm. Sonra başqa bir dənə TikTok-da mənə rast gəldi, başqa təsadüfən rast gəldi mənə. TikTok-da görün, bir Azərbaycanlı cavan oğlan çıxıb deyir ki, bəs bizə
Təklif edirlər ki, cinsimizi dəyişə ayda bizə 300 manat pul verəcəklər. Cinsi dəyişənə ayda 300 manat pul verirlər. Bundan qabaq mənə demişdilər ki, bir nəfər cavan oğlan öz cinsini dəyişib 300 manat, özə cərrahiyyə əməliyyatını da pulsuz Bakıda pulsuz aparırlar havayı. O da cinsini dəyişib və ayda ona 300 manat pul verirdilər. Ondan sonra müəyyən müddətdən sonra o ölüb, vəfat edib. Bunu mənə demişdilər, mən bunu dedim, bu şeydir. Yalan. Kimi başqa mənbələrdən də bu təsdiq olunmur. Amma o təsdiq olunur. Gördüm, TikTokda bir dənə başqası çıxıb deyir ki, belədir. Azərbaycanda 300 manat pul verirlər üzdən İraqa, öz cinsini dəyişənlərə. Bu nə deməkdir? Bu şeytanparəstliyidir də. Bu müsəlman dövlətinə yaraşmayan bir hərəkət. Müsəlman xalqına yaraşmayan. Müsəlman xaçpərəstə xristiyanə yaraşmır. Onlar bunu qəbul. Ümumiyyətlə, insaniyyətə yaraşmayan bir əməldir. Yəni, bu şeytanparəstliyidir də. Yəni, bu, həmin Avropa mədəniyyətinin eybəcər bir forma aldığını göstərir. Hələ faşizmi demirəm. Faşizm də elə Avropa mədəniyyətinin, yəni Avropa, o demokratiya deyilən var, izderçki demokratiya deyirlər. O demokratiyadan istifadə edirlər, faşistləri gətirirlər. Demokratiyadır. Məsələn, Ukraynada belə oldu da. Hələ faşist təşkilatları yaradırlar. Onlar nümayiş edirlər, nə bilir, cürbəcür o fakirlə, məşəllə şest verirlər. O, keçən əsrdəki Almanya'da, Berlin'də zatda eləyirdilər. Bunlar da deyirlər, nə olsun demokratiya, da onun hüququ da bu eləsin də. Axırda onlar gəlib hakimiyyəti tutdular hələ, hakimiyyəti ələ keçirdilər və hamının yəni, nəslin kəsdilər. Bütün demokratiyanın, o demokratların nəslin kəsdilər axır. Bu yəni o izdiyəş ki demokratiya deyirlər. Bu da yəni demokratiyadan istifadə edirlər, faşistləri gətirirlər hakimiyyətlə. Demokratiyadan istifadə edirlər, LGBT-nin təbliğ edirlər, gətirirlər müsəlman ölkəsində LGBT və cəmaatı məcbur edirlər. Onların yəni məcbur edirlər. Onları bir tikə çörəyə möhtac edirlər. Görür ki, cavan oğlan deyir, heç bir imkanı yoxdur. Nə iş var, nə güc var. Mümkün deyil yaşamaq. Acından ölür. Neynəsin? O da məcbur qalır, gəlir ki, heç olmasa belə bu yolla özü üçün bir kariyera düzəltmək istəyir. Aydındır. Yəni, bu Azərbaycanda var, bu fakt artıq var. Bunun yəni, qarşısını almaq üçün, əlbəttə, tərəqqipərvər, bəşəriyyət, o sivil yəni, xalqlar, öz əqidəsinə sadiq xalqlar, o manqurtluğu qəbul eləməyən, ondan sonra o LGBT var, LGBT ədənləsini, onun bayrağını qəbul etməyən o cavanlarımız ki var. Əlbəttə, biz birləşib bunu bütün dünyanın o yəni sağlam məntiqli insanları birləşib biz buna son qoyacağıq inşallah. Ukraynada məsələn müharibənin elə əsas məğzi demək olar ki, Ukraynada əlbəttə o şeytanparəstlərlə, o faşistlərlə sağlam məntiqli insanların mübarizəsi, yəni xeyirlə şərin mübarizəsidir də. Tarix boyu və insan cəmiyyəti yaranandan bəri həmişə xeyirlə şər mübarizə aparıb və həmişə xeyir qalib gəlib. Şərin qalibiyyəti həmişə qısa müddətli olur. Həmişə, yəni, o müəyyən müddətə qalib gələrir, amma Allah-u Teala nizamı elə qurur ki, axırda xeyr qüvvələr qalib gələr. Özlə bir dənə deyim, qəribdə deyirlər ki, bu söhbət hələ yaxşı formaya düşmür, deyirlər ki, homo sapiens ki var, yəni homo sapiensin tarixi 100 min ildir. Ondan qabaq homo habilis olub, yəni bacarıqlı insanlar. Homo sapiensi ağıllı insanlar. Yəni, müasir insanlar homo sapiensi. Amerikada, həni o şeytanparəstlər var. Deyirlər ki, homo sapiensin erası qutardı. İndi yeni növ insan meydana gələcək. Yəni o qeyri cinsli, yəni o nə deyək? Üçüncü cins. İki cins. Yəni insanlar arasında iki cins. Kişi cinsi, qadın cinsi. Onlar da üçüncü bir cins biz yaradacaq. O üçüncü cins bəşəriyyətə rəhbərliyə eləyəcək. Yeni növ, onlar həmin o modern bir insan yetişdirirlər. Əlbəttə, bu Allah-u Teala'nın qoyduğu o iznə, onun qoyduğu o qayda qanuna zid bir əməldir və heç vaxt həyata keçməyəcək inşallah. İnşallah biz də ümid varıq ki, dünyada şər qüvvələr Allahın Quranda, kitabda, hədislərdə bizə çatdırdığı kimi məğlub olacaqlar və xeyr, inşallah qalib gələcək. Biz də İmam Zaman ağanın zuhurunu görəcəyik, bizə Allah qismət verəcək və insanlar, xalqlar, müsəlmanlar, ümmətlər dostlaşacaq və sülh şəraitində, əminəmanlıq dövründə yaşayacaqlar. Allah-u Teala sizdən razı olsun.
Ve tamaşaçılara hatırladıram ki, bugünkü söhbətimizin əziz qonağı, aqsaqqalımız, tarixçi, dilşünas, siyasi icmalçı Zahirəddin İbrahim idi. Çox sağ olun, Allah sizdən razı olsun. Assalamu alaykum, hafiz. Şahobun, tol şahobun, in sabzamin hatloş astun, amaşta halimun teyolada, canımın batagrun hoşinamo, bana seçen milleti amhanido, bahet sado badoy. Ozod vatan, ozod vatan, ozod vatan, ozod vatan. Ashta sarbazimun, marzi sunimun. Sam zamini fazan omajanimon hashtima voshimon da yojonimon bondo kuvishonimon hoy mironimon.